Azərbaycanda terror aktları planlaşdıran şəxs həbs edildi. Mübahisə qanla bitdi. Axtafada qardaşlar bıçaqlandı. Kroks terrorunu törətməkdə şübhəli bilinənlərə həbs qəti imkan tədbiri verildi. Ölənlərin xatirəsi Müslüm Maqamayevin mahnısı ilə yad edildi. Yüzlərlə fələstinli məhbus həbsdən azad oluna bilər. İsrail Həmasla əsir və girovların mübadiləsinə razılıq verdi. Salam, hörmətli tamaşaçılar. Bu və digər xəbərlərlə ITV Xəbərin saat 15-ə olan buraxılışı efirdədir. Xaricdə xüsusi təlimlər keçən şəxs Azərbaycanda terror törətmək istədi. Dövlət Təhlükəsizliyi Xidməti Rusiyada yaşayan Azərbaycan vətəndaşını ifşa edib. Həmin şəxs Lənkəran rayon icra başçısına sui-qəsd təşkil etməkdə də ittiham olunub. Dövlət Təhlükəsizliyi Xidmətində aparılan araşdırmalar zamanı Azərbaycan Respublikasının vətəndaşı, Rusiya Federasiyasının Murmansk şəhərində yaşamış 1988-ci il təvəllüdlü Əskərov Bəhruz Əlməmməd oğlunun digər şəxslərlə əlaqəyə girərək ölkə ərazisində ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan hərəkətlər etməklə müşayiət olunan terror aktı törətməyə hazırlıq görməsinə əsaslı şübhələr yaranmışdı. Müəyyən edilmişdi ki, Bəhruz Əskərov Respublikanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqəyə cəlb edərək onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına sui-qəsdin təşkil olunması barədə tapşırıqlar vermişdi. Bu barədə Aslan Qurbanova tapşırıq verib, icra başçısının giriş-çıxış saatlarını, iş qrafikini, maşınını, nə vaxt gəlir işə gediş saatlarını müəyyən etdikdən sonra Aslan Qurbanov sui-qəsdə həyata keçirməli idi. Telefon danışıq zamanı Bəhruz Əskərov mənə Lənkəran icra başçısına qarşı sui-qəsd hazırlanacağını bildirdi. İlk mənə də öz növbəmdə Lənkəran şəhərinə getməyimi, onu izləməli olduğumu və iş qrafikasını, ev ünvanını, saat neçədə işə gəlib getdiyini və neçə nəfərlə olduğunu öyrənməli olduğumu və ona bildirməyimi tapışırdı və daha sonra ona qarşı sui-qəsd hazırlanacağını bildirdi. Adam lazımdır, bilən güvənilər adam lazımdır. Danışmışam, demişəm, indi həmin adam da mən çıxanda ölkədən, o da mənlə bir yerdə çıxacaq. Yəni bir dəfəlik vətənə vəda edib çıxacaq. Ailəsi nəzərdən sağlaşdırma işəkliyinə. Çünki bu işin axırında ölüm var qalışıq orada. Çıxmaq lazım olacaq. Lənkərandan adam lazımdır. Bakıdan zaddan yox, 1 milyon Lənkərandan adam lazımdır. Bir günlük, iki günlük işdir orada. Orada bir uzun müddətli bir iş gedəcək, uzun müddətli bir gözləmə rejimi olacaq orada. Baxacaqlar, görəcəklər, nə vaxt çıxır, nə hara girir, nə gəlir, ha tərəfdən gəlir. Lənkərandan tapın adam mənə. Adam lazımdır Lənkərandan. Belə yaxşı uşaq olmasın, əməncin, belə 25-27 gözləm qalırma hər şey alamışaq olsun. Yəni, o ara çıxanlar özündən, yəni ki, sürgünə maraq olabı, yəni ki, bilsin ki, bu işin altında bağdan çıxır ölkədə. Yəni, bir dəfəlik çıxır, mən gəlirəm, mənlə bir yerdə iş görürük çıxır ölkədə. Həmçinin Bəhruz Əskərovun əlaqəsində olan şəxslərə Azərbaycanın bəzi rayonlarında fərdi qaydada ingilis dili müəllimi kimi fəaliyyət göstərən xarici ölkə vətəndaşına qarşı sui-qəsd həyata keçirməyə tapşırması da təsbit edilmişdi. Cənub regionunda Amerikan İsrail vətəndaşlarını müəyyən edərək onlara qarşı sui-qəsd əmrini və yoldaşlarımla məsləhətləşib onlara qarşı sui-qəsd icra etməyi planlaşdırdıq. Lənkəranda Amerikan vətəndaşı olan şəxsi müəyyənləşdirib, ona qarşı sui-qəsd tətbiq etməyi Aslan Qurbanova tapşırdı. Aslan Qurbanov kitalətlə vurub öldürməli idi. Daha sonra Aslan Qurbanov telefon danışığım zamanı aydın oldu ki, qorxur. Sonradan özü də etiraf etdi ki, bu sui-qəsdi icra etməkdən qorxurdu. Telefon danışığı zamanı Bəhruz Əskərov mənə Lənkəran şəhərində ingilis dili müəllimi işləyən şəxsin olduğunu, onu izləməli olduğumu və münasib yerdə küt alətlə qətlə etdirilməyini tapşırmışdı. Aptek Squad tərəfdən
Atıksızlar da öyle. Onunla ara gelir, düz ara. Aşağı düşsen elə müdürlük de baktım burada. İkinci evde, elini de yukarıda. Onlardan elə maraqlansı için elə bile ağızlarını atıklarım. Burada Amerikanlı da alıyorum. Keçirilən kompleks əməliyyat istintak tədbirləri nəticəsində Bəhruz Əskərovun tutularaq Cinayət Məcəlləsinin 28.214.2.1 terrorçuluğa hazırlıq maddələri ilə Azərbaycan Respublikasında cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunub, məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. Eyni zamanda müəyyənləşdirilib ki, Bəhruz Əskərov sövdələşərək əlaqə yaratdığı şəxslərin xarici dövlətin ərazisində hərbi təlimlər keçməsini təşkil etməyi planlaşdırıb. Lakin Dövlət Təhlükəsizlik Xidməti tərəfindən görülən tədbirlər nəticəsində bu cinayət əməllərini həyata keçirə bilməyib. Nələrsə söz veriblər, uşaqları yığıb başıma qaydıram təlimlərdən sonra, dağlara qalxıram. Konkret olaraq, bizim təhlükəsizliyimiz, bizim oraya girməyimiz, çıxmayımız, hamısını deyiblər ki, heç bir sübut olmadan siz bunu edəcəksiniz, dövlət səviyyəsində bunu edəcəksiniz, heç bir sübut olmadan. Mən onlara qayıtdım, hələ dedim ki, bəlkə orada, əgər belədirsə, orada təlim gedir. Bunlar ona da yaxşı baxdılar, o da olar. Mən Livana getməyimin səbəbi də odur, gedirəm orada erməni lobbisi ilə görüşmək, olan lobbisi orada güclüdür. Bu günləri danışdım, elə elektron vasitə ilə bilet alıblar mənim üçün. İki gündən sonra gedirəm ora. Hazırda cinayət işi üzrə bütün xüsusatların araşdırılması istiqamətində kompleks istintak əməliyyat tədbirləri davam etdirilir. Xankəndidə növbəti dəfə separatçılara məxsus silah-sursat aşkar edilib. Qumbaralar və digər partlayıcı sursatlar artıq məktəblərdə də aşkar olunur. Tədris ocaqlarının bizim üçün təhlükəyə çevrildiyi bir vaxtda polis əməkdaşları sursatların zərərsizləşdirilməsini necə həyata keçirir? Xankəndi şəhər polis şöbəsi. Aydındır. Orta məktəb. Xidmətli olan avtomatından bəyliyəm. Təzir olaraq qeyd olunan adresə yaxınlaşın. Xankəndi şəhər polis şöbəsinə daha bir mülki obyektdə silah-sursat aşkarlanması ilə bağlı məlumat daxil olur. Polis əməkdaşları çevik və operativ şəkildə əməliyyat axtarış tədbirləri üçün aidiyyatı obyektə yönəlirlər. Hörmətli tamaşaçılar, məktəbdə tapılan silah-sursatın zərərsizləşdirilməsindən bəhs edən reportaja İTV Xəbərin 20.00 buraxılışında baxa bilərsiniz. Parlamentlərarası İttifaqın 148-ci Assambleyası öz işinə start verib, parlament diplomatiyası, sülh və anlaşma üçün körpülərin qurulması Assambleyanın əsas müzakirə mövzusu olub. Tədbirdə iştirak edən Ermənistan parlamentinin sədri Alen Simonyan isə İTV Xəbərin ona ünvanladığı suallardan yayınıb. Parlamentlər arası ittifaq və ya IPU 130 il əvvəl parlamentlər arasında əməkdaşlıq və dialoqu təşviq edən dünyanın ilk çox tərəfli siyasi təşkilatı kimi təsis edilib. 180 parlament və 15 regional parlament orqanından ibarət olan bu qurum demokratiyanı təşviq edir və ölkə parlamentlərinin daha güclü və innovativ institutlara çevrilməsinə yardımcı olur. Parlamentlər arası ittifaqın 148-ci assambleyasının öz işinə start verdi. İclasın bu dəfəki gündəliyinə və müzakirə olunan prioritet məsələlərə diqqət yetirdiyi də deyə bilərik ki, bugün dünyanın dörd bir tərəfindən yüzlərlə parlamentari, parlament diplomatiyası, sülh və anlaşma üçün körpülərin qurulması mövzusunu müzakirə etmək üçün assambleyaya qatılıb. İclasda Azərbaycan parlamentinin sədri Sahibə Qafarova da çıxış edib. İqlim dəyişikliyinə diqqət çəkən spiker Azərbaycanın bu qlobal problemə töhfə verəcəyini vurguladı. Ötən ilin sonunda beynəlxalq ictimaiyyət COP29-un keçirilməsi üçün yekdilliklə Azərbaycanı seçdi. Belə bir mühüm tədbirə ev sahibliyi etmək bizim üçün böyük şərəf və imtiyazdır. Azərbaycan dünyanın tanınmış multikulturalizm mərkəzlərindən biridir və qlobal şimalla qlobal cənub arasında körpülərin yaradılmasında mühüm rol oynayır.
Azərbaycan COP29 iqlim danışıqlarında nəzərə çarpacaq irəliləyiş əldə etmək və hər tərəfli danışıqlara kömək etmək üçün ideal mövqedə yerləşir. IPU-nun 148-ci asambleyasında Ermənistan parlamentinin sədri Alin Simonyan da iştirak edir, lakin ona ünvanladığımız sualları cavabsız qoydu. Mr. Simonyan, one question for Azerbaijan media. It says that, that Armenia will change an article in the constitution. No interview, sorry. Please, one question. No. Və gördüyünüz kimi Ermənistan parlamentinin spikeri Alen Simonyan suallarımızı cavablandırmaqdan imtina etdi. 148-ci Assambleyanın əsas mövzusunun sülhlə bağlı olması da yəqin ki təsadüf deyil. Stokholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutunun məlumatına görə təkcə 2023-cü ildə 56 ölkədə silahlı münaqişə yaşanıb. İttifaqın tərkibində olan müxtəlif komitələr, xüsusilə Rusiya-Ukrayna müharibəsi, həmçinin Qəzza zolağındakı vəziyyətin normallaşması istiqamətində bu gün də öz tövbələrini verməyə çalışacaq. Süleyman Həmidov, Ayşən Hüseynova, ITV Xəbər, Cenevrə. Bir həftədə Rusiya Silahlı Qüvvələri Ukrayna ərazisinə müxtəlif tipli raketlərdən 190-a yaxın zərbə indirib. Ukrayna Prezidenti Volodimir Zelenski video müraciətində belə deyib. Bundan əlavə 140-a yaxın şahid pilotsuz uçuş aparatı ilə hücumlar həyata keçirildiyi bildirilir. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə Donetsk, Nikolayev və Odessa vilayətlərində enerji obyektləri zədələnib, nəticədə bölgənin enerji təminatında ciddi problem yaşanıb. Paralel olaraq Rusiyanın müxtəlif şəhərləri də raket və pilotsuz uçuş aparatlarının hücumlarına məruz qalıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə Rostov vilayəti üzərində 11 dron zərərsizləşdirilib. Yerli mətbuatın yaydığı xəbərə görə vilayətdə yerləşən Novoçerkask elektrik stansiyasının 2 enerji bloku sıradan çıxıb. Dünya gündəmini zəbt edən Crocs terroru. Hadisəni törədənlər artıq ədalət qarşısına çıxarılıb. Baş verənlər fonunda bəzi ölkələr təhlükəsizlik tədbirləri görməyə məcbur olub. Fransa Milli Müdafiə Şurasının iclasından sonra ölkədə terror təhlükəsi ən yüksək səviyyədə elan edilib. 33 yaşlı Dalercan Mirzoyev, 30 yaşlı Said Akrami Raçabalizoda, 26 yaşlı Şamsidin Faridini və 20 yaşlı Muhammed Sobir Faizov. Moskvanın Basman rayon məhkəməsinin qərarı ilə Krokus City Hall konsert salonunda terror aktı törətməkdə şübhəli bilinən 4 Tacikistan vətəndaşı barəsində mayın 22-sinədək həbs qəti imkan tədbiri seçilib. Şübhəli şəxslər barəsində Rusiya Cinayət Məcəlləsinin 3-cü fəslinin 205-ci maddəsi ilə cinayət işi açılıb. Onlar ömürlük həbs cəzasına məhkum oluna bilərlər. Məhkəməyə gətirilən müttəhimlərin üzərlərində zorakılıq izləri olub. Raçabalizodanın saxlanılarkən qulağı kəsilib. 20 yaşlı Faizov isə reanimasiyadan birbaşa məhkəməyə aparılıb. O xəstəxana xalatında və xərəkdə şüşə qəfəsə gətirilib. Gənci həkimlər müşahidə etsə də iclas qapalı olduğundan onlar da hakimin tələbi ilə məhkəmə zalından çıxarılıblar. İstintaqın məlumatına görə konsert kompleksinə hücum lenti alan məhz Faizov olub. Son məlumatlara görə terror aktı nəticəsində ölənlərin sayı 137-yə, yaralananların sayı isə 180-ə çatıb. Silahlı hücumdan 5000-dən çox insan xilas ola bilib. Qeyd olunub ki, terror aktının baş verdiyi Krokus City Hall-da olanlar konsert zalının əməkdaşlarının və əməliyyatçıların köməklə binadan çıxıblar. Xilas olanlar əsasən zirzəmilərdən, xidməti otaqlardan keçərək canlarını qurtarıblar. Rusiya mətbuatı onlarla adamın hələ də itkin düşənlər siyahısında olduğunu, 100-ə yaxın cəsədin şəxsiyyətinin hələ də müəyyənləşdirilmədiyini yazır. Hücuma görə məsuliyyəti IŞİD terror qruplaşmasının üzərinə götürməsi digər ölkələrdə təşviş yaradıb. Fransada ən yüksək səviyyədə terror təhlükəsi elan olunub. Ötən gün Rusiyada Milli Matəm günü elan edilib. Yüzlərlə insan hadisə yerində yaradılan improvizasiya edilmiş memorial ətrafında toplaşaraq, faciə qurbanlarını bir dəqiqəlik sükutla yad edib. Daha sonra Müslüm Maqamayevin ifasında Durnalar mahnısının sədaları altında binanın divarında uçan durnalar proyeksiyası əks olunub. Xatırladaq ki, hadisə baş verən konsert salonu sənətçinin adını daşıyır. Rusiya Prezidenti Vladimir Putin Krokus City Hall-da öldürülənlərin ruhlarına hörmət əlaməti olaraq kilsədə şam yandırıb. Şəhəs, vam
Rusiya dövlət başçısı xalqa video müraciətində silahlı hücumda Ukraynanın əli olduğunu bəyan edib. Bu versiya rəsmi Kiyev və Vaşinqton tərəfindən təqzib edilib. Amerika Birləşmiş Ştatlarının vitse prezidenti Kamala Harris Ukraynanın hücumda iştirakına dair heç bir dəlil olmadığını açıqlayıb. İsrail Qəzza zolağında ateşkəsə razı ola bilər. Bu barədə İsrail mətbuatı məlumat yayıb. Bildirilib ki, Həmas tərəfindən tutulan girovların azad edilməsi qarşılığında 700-dən çox fələstinli məhbus həbsdən azad oluna bilər. Həmas üzvləri də öz növbələrində 40 girovu azad edəcəklərini vəd ediblər. Onu da xatırladaq ki, 2023-cü il oktyabrın 7-sində Həmas qruplaşması İsrailin nəzarətində olan ərazilərə hücum edib. Buna cavab olaraq İsrail ordusu Qəzzada hərbi əməliyyatlara başlayıb. Noyabrın 24-də Misir və Qətərin vasitəçiliyi ilə Həmas və İsrail arasında 4 günlük humanitar ateşkəs əldə olunub. Sonradan ateşkəs rejimi eyni şərtlərlə daha 2 gün uzadılıb. Dekabrın 1-də İsrail ordusu Həması ateşkəsi pozmaqda ittiham edərək Qəzzada yenidən hərbi əməliyyatlara başlayıb. Amerika Birləşmiş Ştatları Meksika sərhədində miqrant böhranı davam edir. Texas Milli Qvardiyası sərhəd boyu tikanlı məftillər çəksə də Mərkəzi və Cənubi Amerikadan gələn miqrant axını dayanmır. Amerika Birləşmiş Ştatları sərhəd patrul xidmətindən verilən məlumata görə 6 ay ərzində sərhədi qeyri-qanuni yolla keçməyə cəhd edən 1 milyona yaxın insan saxlanılıb. Qurumdan bildirilib ki, bu rəqəm 2 dəfə arta bilər. Onu da qeyd edək ki, 2022 və 2023-cü illərdə Amerika Birləşmiş Ştatları sərhəd patrulu cənub sərhədlərini pozmuş 2 milyondan çox miqrantın saxlanıldığını bildirib. Bu, indiyə qədər qeydə alınan ən yüksək göstəricidir. Axstafada mübahisə bıçaqlanma ilə nəticələnib, hadisə rayonun aşağı Göycəli kəndində qeydə alınıb. Kənd sakini 22 yaşlı Kamil Vəlizadə və qardaşı 24 yaşlı Ramin kəsilmiş, deşilmiş xəsarətlərlə xəstəxanaya yerləşdiriliblər. Onların vəziyyətinin orta ağır olduğu bildirilir. Hadisənin təfərrüatları araşdırılır. İlin ilk ay tutulması olub, təbiət hadisəsini Amerika, Antarktida, Alyaska və dünyanın şimal-şərqi də daxil olmaqla ayın üfüqünün üstündə olduğu ərazilərdən müşahidə edilib. Şamaxı Astrofizika Rəsədxanasından verilən məlumata görə bu yarım kölgəli ay tutulmasıdır. Ay tam kölgəyə keçmədiyinə görə tutulma o qədər də hiss olunmayıb. Bakı vaxtı ilə saat 08:53-də başlayan ay tutulması 13:32-yədək davam edib. Ay üfüqdən aşağıda yerləşdiyinə görə tutulma Azərbaycanda müşahidə edilməyib. Azərbaycanda keçirilən at üstü oyunlarından ən məşhuru çövkəndir. Qarabağ atı üzərində çövkən oyunu xalqımızın mədəni irsinin ayrılmaz hissəsidir. Əməkdaşımız Ruslan Əhmədov çövkən oyununun necə keçirildiyindən danışacaq. Xalq yaradıcılığının ən qədim növlərindən biri də milli oyunlarımızdır. Bu oyunlar uzun illər boyunca inkişaf elətdirib və nəsildən nəsirlə ötürülüb. Bu gündə belə oyunlardan biri çövkən gənclərimiz tərəfindən yaşadılmaqdadır. Komanda oyunlarından olan çövkən yarışları min illər boyu şərqdə məşhur olub. Avropada isə bu oyuna at polosu deyilir. Çövkən iki komanda arasında keçirilir. Hər komandada 5 oyunçu olur. İdmançılar deyir ki, çövkənə maraq getdikcə artır. Oyunlara Sadıqlı, Böyük Kəsik və digər qonşu kəndlərdən gənclər cəlb edilir. İndi daha müasirləşdi, dünyaya tanıtdıq, Avropaya çıxır bizim hatta çövkənimiz. Plusdakı, yenə deyirəm, qədim oyundur. Qədimi, bəli, bəli, qədimi. Dədə babalarımız, ullarımız oynayıb bu oyunu. Dilbaz atları və Qarabağ atlarının üstündə oynanır bu oyunlar. Komandaları məşqçilər hazırlayır. Oyundan əvvəl taktiki gedişlər planlanır. Oyun çövkən adlı ucu əyri ağacla oynanılır. Oyun xəttindən kənara çıxmaq, atı və ya oyunçunu vurmaq qəti qadağandır. Vaxtaşırı keçirilən çövkən yarışlarında iştirakçılar məharətlərini göstərirlər. Yeri gəlmişkən qarşıdakı yarışlar üçün artıq komandaya 3 yeni idmançı qatılıb. Namizədlər arasından seçim isə davam edir.
Karşıdan Allah korusa bizim indi daha da müasirleşti, daha da genişlendi de. May ayının birinden başlayıp Allah korusa bir de dekabr ayının 24'üne kadar Prezident Kubok'un da liga geçirilecek. Liganın galibinden Prezident Kubok'un galibi. O udan iki komanda da Allah korusa gelecek harice. Atüstü milli oyunlarımızın qorunub saxlanılması, qədim tarixə malik atçılıq ənənələrinin bərpası və atçılıq turizminin təbliği məqsədi ilə artıq bir neçə ildir ki, Prezident Kubok uğrunda Çövkən milli oyunu üzrə turnir keçirilir. Azərbaycan Respublikası Atçılıq Federasiyası tərəfindən atüstü çovğan oyunları keçirilir, dünya çempionatı keçirilir və son ildə 2024-cü ildə Azərbaycan komandası dünya çempionu oldu və orada ən xoşalı oydu ki, bizim 6 at və 2 idmançımız, yəni Axtafa rayonunun 2 idmançı orada iştirak edilir. Nəticəmiz bizim 3-cü yeri oldu, 3-cü yeri. Dekabr ayında oldu yarışımız, keçəli Çövkən oyunları, 8 komandanın içində 3-cü yerə çıxdıq. Bizim bu dəqiqə haradasa, hər hazırda bir 10 dənə uşağımız var, gənc 10 dənə uşağımız var. Onun 5-də 6 nəfəri bu dəqiqə hər hazırda yarışlara çıxış edilir. Qeyd edək ki, Heydər Əliyev Fondunun dəstəyi ilə Çövkən Milli Azərbaycan oyunu kimi UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Axtafa. Və növbəti xəbərimiz Monqolistan yığması ilə son anda qələbə qazanmaqla keçicədən canını xilas edən yığma komandamız bugün Bolqarıstan milli komandası ilə üz-üzə gələcək. Baş məşqçisiz ikinci oyununa çıxacaq millimizin qələbəsinə inan varmı? Əməkdaşlarımız paytaxt sakinlərindən sorğu keçirib və həmin sorğunu sizə təqdim edirik. Yəqin ki, qələbə bizlə olar, çünki orada 1-0 hesabıyla qalib gəlmişik. Yəqin ki, burada da qələbə bizlə olar. İstəyərəm ki, Azərbaycan milli komandası daha da yüksək yerlərdən səs gəlsin. Azərbaycan millisinə uğurlar arzu oluruq və açığı optimistəm. Düşünürəm ki, yaxşı olacaq. Hər halda Azərbaycan futbolu son illərdə özünü təsdiqləyib. Gözləntimiz məncə 1-0-2-0 olar, amma nəticə zəif də, yenə deyim. Çox da bir şey gözləmək olmaz komandanın. Azərbaycan komandasının qələbə qazanmağına ümidlər böyükdür. Düşünmürəm ki, Bolqarıstan komandası kifayət qədər güclüdür. Oyun düşünürəm ki, ən pis halda neçə ilə nəticələnə bilər, heç-heçəm. Biz istəyək Azərbaycan komandası udsun. Bu baxımdan, yəqin ki, baxıb azarkeşlik eləyərik. Sizə çatdıracağımız xəbərlər bunlardır, hörmətli tamaşaçılar. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Thank you.